Önceki mevzularımızda qeyd etdiyimiz kimi, aura insanın fiziki bədənini əhatə edən ruhi sahəsi hesab olunur. Aura ilə bağlı elmdə ilk dəfə olaraq Krasnodar demək fizioterapevti Semyon Davidovich Kirlyan kəşf etdiyi cihazı vasitəsilə məlumat vermişdir. Və həmçinin ondan əvvəl demək Belarus alimi Yakov Antonovich Yotko demək apardığı təcrübələrlə demək auranın varlığını sübut etməyə çalışmışdır. Əlbəttə ki, bütün bu təcrübələr demək tanınmış fizik Nikola Tesla'nın demək intensiv şəkildə apardığı demək eksperimentlərin nəticəsidir. Yəni ki, alimlər uzun zaman canlı orqanizmlərin demək varlığını əhatə edən demək biofiziki sahəni gözə görünməyən biofiziki sahəni öyrənməyə çalışmışlar. Əlbəttə ki, bu biofiziki sahəni yəni ruhi təbəqə hesab olunan auranı bəsirət gözü ilə rahat şəkildə görmək mümkündür. Demək, aura bədəni, yəni aura, insana əhatə edən aura bir neçə demək ruhi bədənin cəmi hesab olunur. Yəni insanın fiziki bədənin üzərində efir təbəqə yerləşir. Efir təbəqə təqribən demək 3-4 santimetr ölçüdə olur. İnsanın demək sağlamlığını ifadə edən hissədir. Efir təbəqə nə qədər sıxdırsa, nə qədər möhkəmdirsə, bir o qədər insan sağlam hesab olunur. Efir təbəqənin üzərində emosional təbəqə yerləşir, emosional bədən yerləşir. Buna biz anlamaya deyirdik və onun da üzərində mental təbəqə yerləşir, ağlı fikir təbəqə yerləşir. Və əlbəttə ki, bütün bədənlər bir yerdə demək aura təbəqəsini əmələ gətirir. Çakralar da auranın üzərində yerləşir. Əvvəlki mövzularda biz sizə çakralar haqqında məlumat vermişdik və qeyd etmişdik ki, çakralar nə qədər normal fəaliyyət göstərirsə, əgər onların fəaliyyəti demək uyğundursa, heç bir blok yoxdursa, uyğun olaraq çakranın özündən hasil olan demək işıq enerjisi, demək auranı müəyyən demək rəngin müəyyən hər hansı bir rəngin müəyyən çalarına boyayır. Yəni biz əgər auraya nəzər yetirsək, görəcək ki, aurada müəyyən rəng çalarları mövcuddur və bu rəng çalarları nə qədər safdırsa, nə qədər təmizdirsə, nə qədər qarışıq deyilsə, bir o qədər həmin insanı biz necə deyərlər, yetkin bir aurası olan bir insan hesab edə bilərik. Həmçinin burada şəkildə göstərildiyi kimi demək ki, normal bir insan aurasında olan astral bədənin quruluşu, normal bir insan aurasında mental bədənin quruluşu, demək normal bir insanın demək aurasında kauzal bədənin, yəni səbəb bədən deyirlər buna, talih bədən də deyirlər. Bu bədənlərin demək daha doğrusu auranın bu təbəqələrində işıqlanma daha saf və daha təmiz olur. Əgər bir insanda çakraların fəaliyyəti normaldırsa, yəni insan həm ruhi baxımdan, həm də fiziki baxımdan sağlamdırsa. Əlbəttə ki, burada biz demək primitiv demək insanın da aurasını qeyd etmişik. Əlbəttə ki, biz fikir versək görərik ki, primitiv və ibtidai bir insanın aurasında olan rənglər solğundur. Demək olar ki, rənglərin sayı da azdır. Bu onun demək ruhi inkişafdan geri qalmasını göstərir. Qeyd etdiyimiz kimi auranı biz ya xüsusi həssas cihazlar vasitəsilə müşahidə edə bilərik. Məsələn, Kirlian cihazı vasitəsilə. Ya da ki, əgər bir insanın bəsirət gözü açılmışsa, o
rahat şəkildə hər bir insanın fiziki bədənini əhatə edən aurasını müşahidə edə bilər. Bir sözlə, aura insanın ruhi pasportu hesab oluna bilər. Yəni ki, əgər insanın bəsir gözü açıqdırsa, yəni üçüncü göz, ürək çakrası açıqdırsa və yaxud vişutxa çakra açıqdırsa, normal fəaliyyət göstərirsə, insan rahat şəkildə istənilən bir adamın aurasında olan rəng çalarlarını hiss edə bilər, görə bilər. Və əlbəttə ki, həmin rəng çalarına görə və yaxud insanın aurasında baş verən dəyişikliyə görə onun necə bir insan olduğunu bilə bilər və yaxud hansı xəstəlikləri var, hansı ruhi problemləri var, hansı fiziki problemləri var və onun həyatında hansı proseslər baş verir bunu həmin rəngləri oxumaqla deyə bilər, başa düşə bilər, dərk edə bilər. Auranı təşkil edən rəng çalarlarının mənaları ilə bağlı çox sayda ədəbiyyatlar mövcuddur. Yəni, siz əgər bunu öyrənmək istəsəniz, həmin ədəbiyyatlardan məlumatlar əldə edə bilərsiniz. Amma mən qısaca olaraq, bəzi rənglərin, aurada bəzi rənglərin mənalarını sizə deyəcəm. Məsələn, aurada qara rəng, qəzəb, nifrət, depressiya və bütün mənfi emosiyaların emosiyalarda müşahidə olunur. Həmçinin bu qeyri-etdiyim rənglər aura təbəqəsini zəiflədir. Yəni insanı ruhi baxımdan tez təsirə düşmək, tez xəstələnməsi, tez problemlər yaşamasına şərait yarada bilir. Qırmızı rəng enerjili və aktiv bir insana işarə edir. Amma əgər qara rəng və qəhvə rənglə qırmızı rəng qarışanda bu mənfi emosiyaları göstərir. Qəhvə rəng, əgər bir insan aurasında qəhvə rəngin çalarları daha üstünlük təşkil edirsə, belə insan egoist və lovğadır. Həmçinin bu rəng dərin depresiyanı göstərir və aurasında qəhvəyi rəng çox olan insan adətən özünü bədbəxt hiss edir. Yəni, bədbəxt hiss edir və yaxud uyğun bir situasiyanı, uyğun bir hadisəni yaşayır. Yaşıl qəhvəyi bəzən də al-qırmızı rənglə işıldayanda qısqanclığı və ya sevən bir insanı ifadə edir. Göy və boz rəngin qarışığı isə qorxunu ifadə edə bilər. Çəhrayı rəng, lovğalıq, ambisiya, cıqlanma kimi özünü göstərə bilər. Sarı və qızılı rəng isə egoistlikdən, ruhaniliyə doğru insanın yüksəlişindən xəbər verir. Yaşıl rəng təmiz olarkən xeyrxah bir insanı ifadə edir. Əgər yaşıl rəng digər rənglərlə qarışanda, çirklənəndə bu qəzəbli və xain adamı ifadə edə bilər. Yaşıl rəng boz rənglə qarışanda isə bu deməkdir ki, həmin adamın həyatı demək olar ki, bütün yalanlardan ibarətdir. Yəni, yalan danışır, yalan daha çox danışır və yaxud xəyanətkardır və xəyanətə meyillidir, yəni rahat şəkildə insana xəyanət edə bilər, onu sata bilər. Adətən belə rəng çağları biz primitiv insanlarda, ibtidai ruhi inkişafa malik olan insanlarda və yaxud aşağı Mulatxara və Svatxistana çakra səviyyəsində olan insanlar, hansı ki, burada ciddi problemlər yaşayan insanlarda biz bu auranın bu rəng çağlarını biz müşahidə edə bilərik. Yəni, çirkli rənglərdə, məsələn, boz rəng, qara rəng, qəhvəyi rəng, yaşıl rəngin qarışması, digər rənglə qarışması, çirklənməsi. İndi bu şəkildə biz müxtəlif emosiyalar yaşayan insanların auraları verilib. Həmin bu aura rəsimləri tanınmış böyük yoga fəlsəfəsi üzrə və yaxud meditasiya üzrə çakralarla bağlı xüsusi biliklərə malik olan Ledbetter'in çakra kitabından götürülüb, həmin kitabda olan illüstrasiyalar əsasında biz bu video mühazirəni hazırlamışıq.
Baba eğer baksak burada görürük ki mesela sevgi ve muhabbet hissini özünde ifade eden insan aurası nece görünür? İnsanda o bağlılık hissi eğer varsa hemen adamın aurası qeyd etdiyim kimi bu şekilde gösterilir. Sonra güclü gazap hissi yaşayan bir insanın aurası elə bil ki dəhşətli bir fırtınaya bənzəyir. Qara buludlar örtüb, ildırımlar çaxır. Əlbəttə ki belə insanın yaxınlığında olanda da adam özünü narahat hiss edə bilər. Yəni bu insan öz aurası ilə o mənfi emosional demək aurası ilə digər ətrafında olan digər insanlara da mənfi təsir göstərə bilər. Aurasında göy rəngin üstünlük təşkil etdiyi insanlarda demək ruhaniyyətin demək çox olmasını göstərir. Yəni ki bir insan aurasında əgər göy rəng daha çoxdursa, demək bu insan dindar insandır. Yəni həqiqi dindar insandır və yaxud ruhani bir insandır. Amma bənövşəyi bozla qarışanda, yəni əgər biz aurada müşahidə etsək ki, bir insanın aurasında bənövşəyi rənglə boz rəng bir-birinə qarışıb, demək həmin insan sadəcə olaraq kor-korana nəyəsə hansısa bir demək inanc sisteminə itaat edir. Yəni bu kor-korana ibadəti göstərir. Hansı insanın aurasında mavi rəng üstünlük təşkil edirsə, bu insanın necə deyərlər, bayaq qeyd etdiyim kimi o həm kor-korana itaat edən bir insanın, həm də dindar olan insandan da daha yüksək bir necə deyərlər, ruhani bir mərtəbədə o qərar tutan bir insana ifadə atan bu monahlarda daha çox rast gəlinir. Yəni bütün həyatını Allah'a və dinə həsr edən insanlarda bu mavi rəngi biz çox müşahidə edə bilərik. Həmçinin biz həkimlərdə də məsələn tibb sahəsində çalışan, müalicə işi ilə məşğul olan həkimlərdə də biz bunu müşahidə edə bilərik. Mavi rəngi müşahidə edə bilərik. Bu şəfqət, ilahi rəhmət, insanlara qayğını simvolize edir bu rəng. Əlbəttə ki, bu söhbət gedir həqiqi həkimlərdən söhbət gedir. Yəni insanlara xidmət etməyi, insanların sağlamlığının keşiyində durmağı, necə deyərlər, özünə söz vermiş bir məsuliyyətli bir demək təbibdən söhbət gedir. Bəzən bu qeyd etdiyim kimi mavi çalarları üstünlük təşkil edən aurada biz qızılı rəngdə parıltılar da müşahidə edə bilərik. İşıqlı parıltılar müşahidə oluna bilər. Əlbəttə ki, bu həmin insanın ruhaniyyətinin bir qədər də üstün olduğunu göstərir. Həmçinin bənövşəyi rəngdə insanın kamilliyindən söhbət gedir. Yəni ki, belə insan düz bənövşəyi rəng çalan olan insanı biz az halda müşahidə edə bilərik. Aurasında bənövşəyi rəngin üstünlüyü təşkil edən insanların biz həyatda az rast gələ bilərik. Amma bənövşəyi rəngdə tam şəkildə müdrik və kamil insanları ifadə edir. Yəni əgər biz belə bir insanla həyatda rastlaşırıqsa, demək biz xoşbəxt hesab oluna bilərik. Çünki onlar həddən artıq çox qayğıkeş və fədakar hesab olunur. Sonra aurasında biz əgər biz müşahidə eləsək bu cür necə deyərlər təlatümü müşahidə edə bilərik. Məsələn bu qorxunu ifadə edir. Zigzag şəklində boz rəngdə auranın üzərində olan bu hallar insanın qorxu hissini keçirtdiyini biz deyə bilərik ki, bu insan demək nədənsə qorxur. Və yaxud sevən adamın aurasında bu cür çəhrayı rəngin üzərində əvvəllə yağış kimi yağışa bənzər demək cizgilərin görməyini biz cizgiləri biz görə bilərik. Sonra qıcıqlanan adam, yəni ki, hər şeyə tez əsəbləşən, hər şeydən tez özündən çıxan nevrotik adamın aurası. Sonra xəsis adamın aurasını biz müşahidə edə bilərik. Bu cür müşahidə edə bilərik ki, bu adam demək olar ki, özündən heç kimə heç nə vermək istəmir. Heç kimə, necə deyərlər, əlində olan nə varsa daima istəyir ki, onu qorusun və hifz eləsin. Heç kimə
heç kimlə paylaşmaq istəmir. Yəni paylaşmaq niyyəti olmayan bir adamdır, yəni xəsis adam. Sonra fikir versəz burada görərik ki, burada depressiya keçirən bir adamın aurası verilib. Sonra sadiq olan insan, yəni ki, sadiq adam, yəni sözündə doğru, düzgün olan bir insanın aurası bu cür görünür. Həmçinin aurasında müxtəlif problemlərin olması həmin insanın demək ya ruhi baxımdan ya da fiziki baxımdan xəstə olduğunu göstərir. Məsələn, əgər biz fikir versək, bu sağlam insanın aurasında fikir verin, işığın şüalanması demək şaquli istiqamətdə hər tərəfə yayılır. Yəni ki, aura safdır, təmizdir, bütövdür, heç bir yerdə yəni ki, əyrəskiklik yoxdur. Yarıqlar yoxdur ya aurada. Dəliklər yoxdur. Belə auralar tamdır. Yəni əsas odur ki, tamdır. Belə auralar adətən sağlam adamı ifadə edir. Amma xəstə adamın aurasında fikir versəz, bu işığın şüalanması necə deyirlər, müxtəlif istiqamətlərdə zəif şəkildə yayılıb. Bəzən aurada biz müxtəlif dəliklərə rast gələ bilərik, yarıqlara rast gələ bilərik, parçalanmalara rast gələ bilərik, bütöv olmayan auraları görə bilərik, deformasiyaya uğramış auraları biz müşahidə edə bilərik. Yəni, belə harada deformasiya varsa, demək, həmin nahiyədə, yəni harada biz əgər görsək ki, orada demək, həyat enerjisi insandan axıb gedir, harası axıb gedir, bu deməkdir ki, həmin nahiyədə insanın demək ki, fiziki problemi var. Məsələn, böyrək böyrəyin ətrafındadırsa, demək, böyrəkdə hansı problem var? Və yaxud mədə-bağırsaq sistemin yaxınlığında varsa, bu problem müşahidə edə biliriksə, demək, mədə-bağırsaq sistemində problemlər var və yaxud baş nahiyəsində. Yəni istənilən bir nahiyədə əgər biz bu deformasiyalar rast gələ biliriksə, demək, həmin sahələrdə ya psixoloji, ya da fiziki problemlər mövcuddur. Əlbəttə ki, əgər çakralar normal fəaliyyət göstərirsə, aurada tam heç bir deformasiyanı biz tam olur və heç bir deformasiya da olmur. Əgər auralar normal fəaliyyət göstərmirsə, insan demək, mənfi emosiyalara daha çox köklənmişsə, mənfi emosiya daha çox köklənmişsə, qəzəb, kin, nifrət, qıcıqlanma, nevrotik hallar, bunlar hamısı auranı, insanın aurasını zədələyir və bu zədələnmələr də öz növbəsində insanın ruhi və fiziki baxımdan xəstələnməsini və problemlərlə üzləşməsini gətirib çıxar. Və yaxud kauzal bədən, o talih bədəni, bədənində də biz, məsələn, insan keçmişdə hansısa bir günaha, hansısa bir səhvlərə, ciddi səhvlərə, nöqsanlara yol vermişsə, həmin nöqsanlar onun aurasında iz qoyur və bu da gələcəkdə onda müxtəlif psixoloji və yaxud fiziki problemlərə yol açır və yaxud hər hansı bir insanın lənətinə əgər insan demək məruz qalmışsa və yaxud insan kimisə lənətləyirsə və kiməsə əgər qarğış edirsə və yaxud pis nəzərlərlə yanaşırsa, haqqın haqq, yəni ki, insan digər insanlara xor baxırsa, onlara şər böhtan atırsa, yalan danışırsa, əlbəttə kauzal bədəndə demək bu deformasiyalar yaranmağa başlayır. Və fikir verirsiniz, bizim demək emosional bədənimiz, bizim mental bədənimiz, bizim efir bədənimiz, kauzal bədənimiz bütövlükdə təbəqələr şəklində auranın tamlığını ifadə edir. Yəni aura özü həmin bu təbəqələrdən təşkil olmuşdur. Və hər bir təbəqədə, istər efir təbəqəsində, istər emosional təbəqədə, istər mental təbəqədə, istər də kauzal təbəqədə yaranan demək psixoloji problemlər insanın ümumi əhvalına, ümumi psixosomatik, yəni həm fiziki problemlərə yol açır, həm də ruhi problemlərə gətirib çıxarır. Yəni, bir insan əgər emosional baxımdan sakitdirsə, narahatçılığı azdırsa və yaxud mental bədənində o, necə deyərlər, mənfi fikirlərə az yüklənibsə, daima müsbət düşüncələr sahibdirsə, pozitiv fikirləşirsə, əlbəttə ki, kauzal bədəni də buna uyğun olaraq demək az deformasiya uğramış olur və yaxud tam olar, bütöv olar.
Yox, əgər bir insan bütün həyatı boyu özünə nəzarət edə bilmirsə, özünü müşahidə etmirsə, psixologiyada çox gözəl bir metod var, introspeksiya, özünü müşahidə. Yəni, insan bütün gün ərzində özünə qarşı bütün davranışlarına, bütün əməllərinə diqqətli olmağa çalışmalıdır. Yəni ki, istər qidalandıqda, istər su içdikdə, istər kimləsə danışdıqda, söhbət etdikdə diqqətli olmağa çalışmalıdır. Hər bir hərəkətin, hər bir davranışın diqqətli olmağa çalışmalıdır və çalışmalıdır ki, atdığı addımlara, dediyi sözlərdə səhvlərə yol verməsin. Yəni müəyyən olunmuş, yəni kainatın bizim üçün, həyatın bizim üçün müəyyən etdiyi əxlaqi, mənəvi normalara riayət etsin. Əgər biz bu əxlaqi, mənəvi normaları pozuruqsa, nöqsanlara yol veririksə, məsələn, kiməsə böhtan atırıqsa, şər atırıqsa, yalan danışırıqsa, kiminsə haqqını tapdalayırıqsa və istər fikrən, yəni düşüncələrlə də biz bu problemləri yarada bilərik. Sadəcə fikirləşirik və heç bir iş görmürük, heç nə demirik. Amma fikirləşməyimiz də, deməyimiz də, sözlə bu fikirlərin ifadəsi də, eyni zamanda əməllərimiz də insanın aurasında deformasiyaların yaranmasına gətirib çıxarır. Və da bu öz növbəsində gələcəkdə insanda müxtəlif psixoloji problemlərə yol açır. Əlbəttə bu insanın həyatına təsir göstərir, taleyinə təsir göstərir. Ona görə deyirlər ki, belə bir çox gözəl bir deyim var, deyir, əgər düşüncələrini əkərsənsə, sözlərini biçərsən, sözlərini əkərsən, əməllərini biçərsən, əməllərini əkərsən, vərdişlərini biçərsən, vərdişlərini əkərsən, xarakterini, xasiyyətini biçərsən, xasiyyətini və yaxud xarakterini əkərsənsə, öz taleyini biçərsən. Yəni, bir gözəl xasiyyətli, xarakterli bir insan, insanın taleyi də əlbəttə ki, daha rahat keçir, sakit keçir. Yox, əgər insanın xarakteri pisdirsə, qəlizdirsə, necə deyərlər, o mənfi emosional çağlarla doludursa, əlbəttə ki, belə insanın həyatı da keşməkeşli olur, çətin olur. Bunları da hamısı öz bünövrəsini düşüncələrdən götürür, insanın emosiyalarından götürür. Yəni, insan bir hər hansı bir davranışı dəfələrlə təkrar etdikdə bu artıq vərdişə çevrilir. Bu vərdiş də sonralar artıq möhkəmlənir, insanın xarakter keyfiyyətlərinə çevrilir. Və bütün bunlar hamısı insanın aurasında böyük bir təlatüm yaradır, burulğan yaradır. Və bu təlatüm də insana daima narahatçılığına səbəb olur, onu depressiyaya gətirib çıxarır sonra. Müəyyən xarakterdəki kəskinləşmədən sonra artıq psixopatiyaya gətirib çıxarır. İnsanda müəyyən maniyalar üzə çıxır, paranoidal hallar üzə çıxır. Yəni, həm ruhi problemlər meydana gəlir, həm də buna uyğun olaraq fiziki problem meydana çıxır. Yəni, bizim bütün əksər, hətta Amerika Səhiyyə Asosiasiyası, Tibb Asosiasiyası da bu faktı sübut etmişdir ki, yəni insanın demək olar ki, əksər fiziki problemləri, fiziki xəstəlikləri, bədən xəstəliyi, bədənlə bağlı olan problemləri onun ruhunda baş verən problemlərin nəticəsidir. Yəni ki, məsələn, insan stres keçirəndə, çox stres keçirəndə böyrəkləri sıradan çıxır, insanın qəzəb hissi ürəyə təsir göstərir, sonra qorxu, həyəcan, narahatçılıq, ağciyərlərə tənəffüs sistemini təsir göstərir. Yəni ki, bütün bunlar, necə deyərlər, insanın ruh halı, onun fiziki halına da ciddi təsir göstərir. Eyni zamanda, insanın aurasında, onun ruhunda baş verən problemlər, onun, kamilləşməsini də, ruhi təkamülünü də əngəlləyir. Auranın növbəti biz təsvir olunmuş rəsimlərində inkişaf etmiş bir insanın aurasında onun taleh bədəni, kauzal bədənini, inkişaf etmiş bir insanın aurasında mental bədənini, inkişaf etmiş bir insanın aurasında astral bədəni müşahidə edə bilərik. Və əgər biz inkişaf etmiş, yəni kamillik mərtəbəsinə doğru istiqamət alan bir insanın aurasına nəzər etirsək, görəcəyik ki, buradakı rəng çalarları daha safdır, daha təmizdir, daha aydındır. Və əlbəttə ki, bu mərhələdə olan insanın aurası insanın anahata çakradan başlayaraq, vişutxa, anahata, vişutxa
Acuna çakra da demek normal faaliyeti ifade edir. Yani artık bu merhale insanın kamilleşme merhalesidir. Yani bir şey nazarımızda saklıyor ki, bir şey unutmayak ki, insanın üç çakrası, yani Muladhara, Svadhisthana ve Manipura çakraya kadar bu heyvani merhaladır. Yani istiklerin mevcut olduğu bir merhaladır. Yani bu merhaleyi geçen insan artık heyvanilik merhalesini def edir. Ve artık Anahata çakrada insan necə deyirlər artık insani merhaleye kadem koyur. Vişuddha çakrada artık kamillik merhalesidir. Artık insanın adept olma merhalesidir. Mesela kamil bir insanın aurası burada gösterilip, kamil bir insanın aurası 50 metreden 100 metreye kadar ve daha büyük bir diyapazona hak edilir. Ona göre deyirler ki, kamil bir insanın veya hut sidqi yüreğiyle kalben ilahiyata bağlı olan, Allah'a bağlı olan bir insanın üzünün hürmetine, onun yaşadığı arazide təqribən ətrafda olan 100 ev ona göre Allah'ın merhametine ve rahmine demek məruz kalır. Yani ki, yani kamil bir insan, müdrik bir insan, xeyirxah bir insan öz aurasıyla, onda olan bu demek mühafizə aurasıyla insanları belə insanlara gelen hatta o belaları belə dəf edə bilir. Yani ki, bu insana Allah'ın bahşettiği büyük bir demek haldır.